noyabr ayıdır. Avtobus bax bu vəziyyətdə gətirilir. Cəmaat bax bu qədər yığışıb burada. Ayın artıq 27-sidir. Noyabrın 27-si 2018-ci il. Axşam saat 5 radələridir. Maşına pəncərə yoxdur. Söhbət maşından getmir, bizə yoldan gedir. Yəni yol bu bərbəd halda olduğundan o vəziyyətdir. Maşrutun bu vidlədir, maşrutlar. Ona görə ki, yol bərbaddır. Sahibkar bura maşın verə bilmir. İki də bax bu vidlədir. Hələ ki, avtovağzalda saat 5-ə işləyir gedir, cəmaat bu vəziyyətdə oturur. Birazdan o növrət durumu başlıq göstərəcəm. Ama kardeş yer olsa çekinlerim. Ne birbirinin üstündeyim. Biraz mehriban dayanında niye yer yok? Arkada bak ne kadar yer var. Biraz mehriban dayanın kocama atan metin. Çölde gör ne kadar bacı kardeşimiz var. Bir ayağın üstünde kalmış. İstiyorum ben bu dayı. Yer yoksa kanı çekelim. Babarçı bu dağrı çekelim. Tamam.